Allahın adı ilə. Sərçələrin nəğməsi. Rollarda Rıza Naci, Məryəm Əkbəri, Kamran Dehqan, Hamid Ağazi, Şəbnəm Əxlaqi, Neşad Nəzəri. Ssenari müəllifləri Məcid Məcidi və Mehran Kaşani. Səhnə Monir Qeydi. Foto Əli Təbrizi. Direktor Kamran Məcidi. Səhnə və geyim Əskər Nejad İmani. Səs Yədulla Nəcəfi. Musiqi Hüseyn Əlizadə. Montaj Həsən Həsəndust. Rejissor Məcid Məcidi. Gəl ye. Gəlin gözəllər, gəlin yeyin. Gəl ye. Elə eləmə oğlan. Niyə onu incidirsən oğlan? Ye, yeməyini ye. Gəl gözəl. Gəl ye. Gəl ye. Gəl. Gəl ye, gəl. Axı niyə onu incidirsən? Gəl, eləmə. Gəl yeməyini ye. Gəl. Gəl ye, gəl. Oy Kerim, nədir? Nə deyirsən, Abbas ağa? Salam xaloğlu, keyf əhval, sağ olasan. Evinizin yanından keçirdim. Yoldaşım məni görüb dedi ki, Kərimi görsən, deyərsən təcili evə gəlsin, işim var. Nədir? Bir şey olub? Yox, qızının, nədir o, qulağının, su anbarın yanında itirib. Qulaq aparatı? Hə, uşaqlar su anbarın yanında oynayırlarmış, aparat düşüb suya. Başqa bir şey olmayıb. Yox, dedi, əgər Kərim ağanı görsən, deyərsən ki, gəlsin. Elə bir hadisə, ay uşaq, nə eynirsən? Sındırdın o yiyəs ölmüşü. Salam aleyküm. Salam. Nə xəbərdir? Nə olub? Haniye'nin qulaq aparatı ambara düşüb, tapa bilmirik. Haniye, qulaq aparatının ambarın harasına düşdü, hə? Gəldim kömək eləyim. Suya düşdü. Anan hardadır? Evdə. Gedin evə, mən taparam. Siz də gedin evinizə, gedin, tələsin. Hüseyin, sizin burada nə işiniz var, hə? Haniye'nin qulaq aparatını axtarırıq. Deyin görün, bura niyə gəlmişdiniz?
Kerim ağa, uşaqlar dedilər burada balıq var. Biz də gəldik görək var yoxsa yox. Qələt elədiniz. Nə balıq? Gözləyin. İndi gələrəm aşağı, atanızı yandıraram. Göstərirəm sizə. Balıq axtaran olublar mənim üçün. Tutun görüm nərdivanı. Uşaqlar, başınızda ağıl deyilən şey var? Anlamırsınız ki, palçıq suda balıq olmaz? Lap tutaq ki, burada balıq var. Sizə nə? Hə? Gəl görüm oğlan. Gəl bura. Aparat hara düşmüşdü? Bu ətrafda, Bu ətrafda demə, dəqiq yerini de. Hara? nərdivanın ətrafına. Axtar görüm. Siz də axtarın. Sizin ağlınıza gəlmədi ki, bu suda o qədər mikrob, xəstəlik ola bilər ki, xəstələndirə bilər sizi, hə? Kerim ağa, əgər bura balıq töksək 10 dəfə çoxalar. Ay uşaq, balığı təmiz suya atarlar, palçıqlı yerə yox. Kerim ağa, burada ilan da var. Burada ilandan başqa sizin kimi nə həşərat desəm var. Kerim ağa, buranı təmizləyəndən sonra içinə qırmızı balıq atarıq. Çoxalandan sonra satıb milyonçu olarıq. Hə, canın üçün. Bu dəqiqə. Ay oğlan, bu ambarın su yolu tutulub. Bu palçığın quruması 2 il çəkər. Uşaqlarla boşaldıb təmizləyərik. Siz buranı təmizləməyin əvəzinə aparatı tapın, aparatı. Balıq başınıza dəysin. Kerim ağa, ilan, ilan! Hanı? Hardadır? Orada! Al bunları apar evə. Apar evə, mən də gəlirəm. Uşaqçı sözə baxmır, dədəni nənəni ədlaf edir. İşə qoyur dedi nənəni. Gəl bura görüm. Görürsən də qızım, bizi avar elədin. Ana, töküm. Tök qızım. Kerim, üst başın nə gündədir? Heç nə, görürsən də, məni avar eləyib qoydular. Aparat tapıldı. Hə, tapdıq, amma bilinmir işləyir ya yox. Düzələr, düzəlməz. Ora 1000 ildən sonra da təmizlənməz. Təmizlənə. Oranı suyla doldursaq 100 min dənə balıq yerləşər. Ümumiyyətlə, sən bilirsən 100 min dənə balıq nə qədər olar? Olar 100 min dənə. Nə olsun? Satarıq milyonçu olarıq. Hə, başın üçün milyonçu olarıq. Ay qızım, bunu qulağına tax. Səsimi eşidirsən? Bəli. Dodaqlarımdan oxuma. Qalx ayağa. Get. Get. Dur. İndi səsimi eşidirsən? İndi səsimi eşidirsən? Bəli. Arxaya get. Get. Hop. İndi dön. Aparatın hara düşmüşdü? Aparatın hara düşmüşdü? Köpək oğlu. Ana! Sustum dərbə sana. Ana! Ana! Orada gəlin. Vaveyler! Kişə niyə yer vermirsən bu uşağa? Sayılar alın səsi işdələr. Arbat məsələn görmüsən? Hani niyə deyəm qudaqlarını eşitmir? Səsimi eşitsən ya yox? Bir iki dənə han eşidirəm. Get içəri, get. Məncə daha dərdə dəyməz. Yəni, heç nə eləmək olmaz. Bu uşaq üçün aparatsız çox çətindir. Neçə gündən sonra imtahanları başlayacaq. Aparatı Tehrana aparmalısan. Mən xəstəxananın ünvanını sənə verirəm. Orada göstər gör nə deyirlər. Sığortan var? Yox. Qiyməti çox bahadır.
Kərim ağa, nə olub sənə? Fikrin hardadır? Heç. İndi bax, Yox, hələ də pis göstərir. gedirəm o tərəfdə yoxlayım. İndi bax, Yox, çox pisdir. bu düzələn deyil, xarabdır. Yaxşıdır, yaxşıdır. Ata sən Allah belə qalsın. Elə orada saxla. Axı mən belə qala bilmərəm, bu düzələn deyil. Ata bir dəqiqə sən Allah. Oradan düşməyəsən Kərim ağa. Heç nə olmaz Nərgiz, heç nə olmaz. Hə. Deyirəm Nərgiz, Xarab oldu, xarab oldu. indi necədir? Yaxşıdır, əladır. Nəyə istəyirsiniz baxın. Əladır. Nə işin var? Deyirəm Nərgiz, yayda gecələr budam çox sərin olur. Yaxşı. Biz burada yataq, uşaqlar da aşağıda televizora baxsınlar. Qəbul etsən. Kərim ağa, düymən düşür. Dayan. Qırat aşağı. Al. Məşədi Ramazan, mühəndis nə vaxt gələr? Bir saatdan sonra nə işin var? Avans almaq istəyirəm. 10 gün qabaq almışdın da. Məşədi Ramazan, özün bilirsən, qızım kardır. Qulaq aparatı xarab olub, imtahanlar da yaxınlaşır, aparat almalıyam. Kərim ağa, nə olub? Gəlirəm. Gəl dəvə quşlarının yerini dəyişək. Mühəndis gələndə mənə xəbər elə. Yaxşı, baş üstə. Kərim ağa, gəldim. Uşaqlar, yavaş-yavaş. Qoy həyəcanlanmasınlar. Gətirin içəri, gətirin. Hüseyn, ehtiyatlı ol. Bunun ayağı yaralıdır. Aparın o tərəfə. Eşitmirsən? Apar o tərəfə. Ay kişi, elə niyə eləyirsən? Yazığı incitmə. Ehtiyatlı ol. Elə açmazlar. Onu boğursan. Yavaş-yavaş aç. Yavaş aç, yavaş. Yavaş-yavaş. Yavaş. Qaçdı. Dəvə quşu qaçdı. Tutun onu. Tutun onu. Tutun. Dəvə quşu qaçdı. Tutun onu. Tutun. Tez ol görək. Gəldim.
Nə oldu, tapılmadı? Yox, hər yeri gəzdik, tapılmadı. O tərəfi, bu təpəni axtardıq, hər yeri gəzdik. Tapılmadı ki, tapılmadı. Nə oldu Kərim? Heç, elə bil qeybə çəkildi. Allah rəhmlidir. Əgər tapılmasa, bədbəxt olaram. Qiyməti 2 milyon tüməndir. Sabah mühəndis gələr, görək nə olur. Özünü üzmə.
Salam uşaqlar, yorulmayasınız. Salam aleyküm. Məşədi Ramazan, mən qovuldum. Gəl otur, bir stəkan çay içək. Qalmağım üçün heç bir yol yoxdur. Bu mənim payımdır. Verirəm sənə apar uşaqların üçün. Çayını iç. Çox mərifətsiz varlıqsız. Ata, nə gətirmisən? Hər şey, tələsməyin. Ata, mənə nə gətirmisən? Tələsməyin, hər şey almışam, əl vurmayın, səbr elə. Al, bu sənin, Mən bunu istəyirəm. Mən bunu istəyirəm. bu da sənin. Yaxşı. Mənim. Bu da gül qızımın. Salam Kərim ağa. Salam Nərgiz. Nərgiz, Bəli. al bunu. Bu axşam əla bir omlet hazırla. Yaxşı. Bəs şeylərini niyə götürüb gətirmisən? Bax Nərgiz, o iş mənim dərdimə dəymir. Birincisi doğru düzgün maaşı yox idi. İkincisi sığortası yox idi. Üçüncüsü mən bir yığın dil bilməyən dəvə quşu ilə işləyə bilmirəm. Özümə başqa bir iş tapmalıyam. Uşaqlar, yumurta ilə oynamayın. Nə edirsiniz? Sına bilər. Ay oğlu oynama. Ata verirsən mən sındırım. Ata mənə verirsən. Yox ay uşaq, bunu sındırmağın yolu var. Bəs niyə keçən dəfə xarab elədin? Keçən dəfə qabığı xarab idi. Ata, əgər bunun da qabığı xarab olsa mənə verərsən? Niyə sənə versin? Mənimdir. Yox, mənə verməlidir. Mən balıqlarım üçün istəyirəm. Bəs sən nə üçün istəyirsən? Ata, qabığını verərsən mənə şəkil çəkim. Yox, olmaz, mənimdir. Yox, mənimdir. Uşaqlar sizə nə olub? Sakit, sakit. Nə olub sizə? Tut görüm. Ata, nə eləmək istəyirsən? Nişanlayıram ki, burasını sındırım. Nə elədin ata? Yolu buydu. Bəzən belə də olur. Qabığı xarab idi. Oğlum Hüseyn, bax bu Əkbər ağanın, bu xala oğlu Abbasın, bu Şövkət xanımın, bu da Məşədi İbrahimin. Apar ver. Kərim ağa, Nədir? bu da Ruqiyə xanımın. Məyər Ruqiyə xanım gəlib? Hə. Qalx apar oğlum. Afərin. Tez ver qayıt.
Aparatını aparıb şəhərdə düzəltdirərəm, gözəl qızım. İndi get. Yolun açıq olsun. Salam Xaloğlu. Salam Kerim Keyfun. Sağ olasın, ne olubdu? Bilmirəm nə olub. Aparım ustaya düzəltsinlər. Bəs sən nə edirsən? Qəsəbəyə gedirsən? Hə? Yolun o tərəfədir? Hə, gəl gedək. Sabırla bir dəqiqə. Tutarsan, dedəmi çıxarda bax. Hər gün bir yerə xarabdır. Bugün bir çoban gördüm. Dedi ki, çöldə təpələrin üstündə bir dənə dəvə quşu yumurtası görüb. Hansı təpələrin üstündə? Cücə fermasının arxasında. Oraların hamısını gəzmişəm. Tapa bilmədim. O da hafif. Baba, o seninle anlaşacaksın. Mikrofonu çox zədələnib. Bunu asanlıqla düzəltmək olmaz. Yaxşısı budur, təzəsini alın. Əgər istəsəz, sizin adınızı qeyd eləyərəm. Növbəyə qalarsınız. Cənab həkim, nə vaxtı olar? Təqribən 3-4 aya. 3-4 ay? Olmaz, bir aydan sonra qızımın imtahanları başlayacaq. Onda yerə bazar qiymətini alasınız. Cənab həkim, bazar qiyməti nə qədər olar? Sizin bu aparatınızın qiyməti təqribən 350 min tüməndir. Buyurun. Mənim başım çox qarışıqdır. Bu iclasın işini sizə tapşırmışdım. Siz də elə bil ki... Bazar. Nə bazar? Bazarın harasına? Düz cənab, düz. Bazara gecikirəm. Sür gedək. Məndə olan məlumat haqda bir şey soruşmaq istəyirəm. Bilmək istəyirəm ki, Almaniyadan gələn heyət üçün mehmanxana tutmusunuz? İstiqlal Oteli, hə? Yaxşı. Fransızlar birbaşa gedərlər Sədabada. O bizə aid deyil. Bu iclas bizim üçün çox əhəmiyyətlidir. Siz bu işləri görməliydiniz. Siz işlərin raportunu hazırlamalıydınız. Bəs nə oldu? Nə elədiniz? Qardaş, mən bu kənarda düşəcəm. Hə. Mən indi bir iclasa getməliyəm. Ondan sonra danışarıq. Xəttdə qal. Saxla. Cənab, işləyirsənsə, şəhərin xəritəsini öyrən. Nə qədər oldu? Səxavətiniz nə qədərdirsə. Sağ ol. Cənab, kimsən? Mənnənsən? Yox, əlahəzrətlə. Allah bəndəsi. Lap yaxşı. Bəs burada nə edirsən? Mən müsafirəm. Yox, əşi. Gec gəlmirsən, tez getmək istəyirsən. Otur, cənab. Allah ruzini başqa bir yerdə qoyub. Nə olub sizə? Allah hər kəsin ruzisini verir. Cənab, bu yerə görə pul vermişik. Mənim əsəblərimdən oynama. Get buradan, get. De görüm, hara gedim, hə? Get, cənab, get. Hara istəyirsən, get. Aşağı tərəfə get, get, durma. Ora getsəm, orada Allah yoxdur. Otur, get, cənab. Allah çörəyini başqa yerdə verər. Abbas, gəl, müştərin var, gəl. Salam, acağa. Necəsiz? Hara gedirsiniz? Buyurun. Oturun, acağa, oturun. Oturun. Əla. Qalx görüm. Nədir, işləmirsən? İşləyirəm. Onda qalx. Oturun. Hacı ağa, hara gedirsiniz? İndi düzələr. 2 dəqiqə gözləyin, indi düzələcək. Hara? Burada saxla. Gözlə, indi gəlirəm. Tələsmə.
Gedək. Bu mağaza. Biraz qabaqda. Hə, əllərin ağrımasın. Burada gözləyin, indi gəlirəm. Borcum nə qədər oldu? Səxavətiniz nə qədərdirsə? Dayan, dayan! Nə? Hara? Sür! Hara gedim? Hara? Sür, get! Bu tərəfə! Sol tərəfdə yarı tikilmiş binanın yanına. Burada gözlə, indi gəlirəm. Nə istəyirsən, atam? Cənab, bunlar lazımsızdır. Eyləmək istəyirsən. Evə bir şey lazım idi. Axtar, dərdinə yarayan bir şey varsa götür. Bir dəqiqə gözlə. Alo? Sənsən? Mən yarı tikilmiş binanın qabağındayım. Bir dəqiqə. Nə qədər oldu, cənab? Səxavətiniz nə qədərdirsə, qonaq olun. 1000 tümən bəsdir? Bəli. Buyur, cənab. Alo? Cənab! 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 Ay cənab! Cənab! Kilosu neçəyədir? 1000 tümən. Müftə. 1000 tümən harası müftədir? Dadına bax, sonra de. Al. Mənə 1 kilo ver. İki elə. 2 kilo. Mal tanıyan adama qurban. Nərgiz, necədir, yaxşıdır? Zəhracan, yavaş, yavaş. Dalaşmayın. Niyə dalaşırsınız? Sən buranı yu, gəl bura. Çəkil, əvvəl mən gəlmişəm. Su az tök, qızım, az tök. Allah'ın ağrıması.
Çox sağ ol, əllərin ağrımasın. Allah amanında. Salam əleykum Hacı ağa. Sağ olun. Siz yaxşısınız? Bəli, bəli. Hacı ağa, mən indi Tehranda deyiləm. Mən Məşəddəyəm. Ziyarətgahın yanında. Bəli, bəli. Baş üstə. Sizin tərəfinizdən də ziyarət eləyərəm. Hacı ağa, əgər mümkündürsə, bizim işimizi də düzəlt. Sizin üçün dua eləyərəm. Cənab, elə burada saxla. Dayan, dayan. Yox, səndən deyiləm. Sürücü iləyəm. Mən nə bilim, cənab, bəs gediş haqqı? Cənab, gediş haqqını verməyəcəksiniz? Verdim. Bəli, düzəldərəm. Cənab, axı nə vaxt verdiniz? İnsafın olsun. Elə indicə vermədim. Mənə pul vermədiniz. Elə indicə verdim. Əcəb insafsızsan. 500 tümənli yola görə 2000 tümən aldın. İnsafsız. 1500-ünü ver görüm. Hansı pul? Hansı pul? İndi başa salaram. Pul da vermirsən? Ver görüm. Mənə nə vaxt pul vermirsən? Vermirsən? Günün günorta çağı oğurluq eləyirsən? Xəcalət çək. Həya elə. Cənab polis. Cənab polis. Cənab polis. Dayan oğru. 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 Allah qəbul eləsin. Salam, salam cənab. Necəsiz? Yaxşısınız? Çox sağ olun. Salam cənab, salam. Bağışlayın, yaşıl qutuda çay varınızdır? Yaşıl qutuda yoxdur. Qırmızıda var, verim? Bağışlayın, dəvə quşu yumurtasını hardan gətirmişsiniz? Bu satdıq deyil, gözəllik üçündür. Bir Allah bəndəsi çöldən tapıb. Onu bir şey ilə dəyişdirdim. Qırmızı qutuda verim? Yox, sağ olun. Tez ol. Boşal, tez ol. Bura ver. Hüseyin, tez ver Hüseyin. Celdo. Hüseyin, neyi gözlüyorsan tez ol.
Ay uşaq, deməmişdim oraya yaxınlaşmayın. Deməmişdim oradan uzaq olun. Bura gəlin görüm. İndi sizə göstərərəm. Dostlar dənizli yanmıyorsa. Galiba sabah tabadan tutması pey olur. Harekette. Düşərsiz əlimə. Bu nədir? Bu pəncərədə qızım. Neynəmək istəyirsən? İstəyirəm rəngləyib otağın pəncərələrindən birini dəyişim. Ay gözüm, ay gözüm. Ay sabrelə uşaq, sabrelə. Xanım, uşaqlara göz qulaq olmursan. Öz başına buraxırsan. Bu da uşaqlarla ambarın suyunu təmizləmək istəyir. Ambar deyib tutmusuz. Ay oğlan, bir də o ambara yaxınlaşsan, dərini soyaram. Əhməd deyir ki, əgər adama 15 min tümən toplasaq, bütün balıqları ala bilərik. 15 min tüməni hardan gətirəcəksən, cənab milyonçu? İşləyərəm. Hə, canın üçün işləyərsən. Bu dəqiqə. Biz əgər gündə 5 min tümən kənara qoysaq, 3 aya borcumuzu qaytararıq. Bəs Haniyənin aparatını neyniyək? Onun fikrini eləmə, taparam. Gedib bazar qiymətini alacağım. Kərim ağa, istəmirsən sabit bir iş tapasan? Allah eləməsin. Birdən bu motosiklet xarab olsa, neyniyəcəyik? Bax, mən harda işləsəm, 150-200 mindən artıq ala bilmərəm. Amma motosiklda ayda 600 mindən çox qazanıram. Hələ üstəlik kənara da qoya bilirik. Məyər pisdir, hə? Nədir, razı deyilsən? Vallah, nə deyim? Bax, indi yaxşı oldu. Məşədi Ramazan! Hara gedirsən? Gedirəm həm yerlimi gətirim öz yerimə ki, Əfqanistana gedə bilim. İnşallah nə vaxt gedirsən? Sabah bir gün gedirəm məşədə, ziyarətə gedib oradan gedəcəm Əfqanistana. İnşallah nə vaxt qayıdacaqsan? İnşallah 1-2 gün qalıb qayıdaram. İnşallah. Allah canını salamat eləsin. Məşədi Ramazan. Al bu pulu İmam Rızanın məzarına qoy. Mənim salamımı da ona çatdır. Allah amanında. Allah səni qorusun. Di get. Nə bilim nə idi. Nə qədər startı vurdumsa işə düşmədi. Qoymuşam mağazanın qabağında. Açarı cənab dərnaidədir. Usta sifariş eləmişəm. Ged ora, düzəltdir. Hə, afərin. Mənim motosiklə əşyaların ardınca gedirəm. Hə. Tez gəl ora, işimiz çoxdur. Hərçənd Hacı xanım oradadır. Tez gəl. Sözün yoxdur. Sağ ol, sağ ol. Qurban olum. Elə ki, maşını itirməyəsən. Arxayın ol. Bunlar hələ ortadadır ki. Cənab, tez olun görüm. Bu nə vəziyyətdir? Gəl cənab, durub mənə baxma, gəl. Gəl bunu apar. Tez ol. Sən də düş aşağı. Al bunu. Ged 3-cü mərtəbəyə. Onları burax. Gəl əvvəl bunlara yığışdır. Ya Allah. Hə, siz niyə durmusunuz? Gedin 3-cü mərtəbəyə, gedin. Mən motosikletə baxaram. Ehtiyatlı ol, sındırma. Tez ol cənab. Axşam düşdü, tez ol, tez ol. Əldən zirək olun, tələsin, axşam düşdü, tez olun, tez olun. Hə, qaldırdıq. Ay cənab, şamdan elə burada qoy qalsın. Ehtiyatla, ehtiyatla, divara dəyməsin. Get, ehtiyatla, divardan gözlə. Bunu götür, get yuxarı. Götür, hesablaşarıq. Nə olub? Bu necə işləməkdir? Tələs. Hə, niyə dayanmısınız?
Neynədin? Neynədin? Bu nədir? Cənab, pulumu verin gedim. Bunları topla gətir, yuxarı verərəm. Gətir, gətir. Cənab, mən yük daşıyan deyiləm. Pulumu verin gedim. Əzizim, eşitdim, bilirəm. Bunları topla gətir yuxarı. Sənə işin var. Nə oldu? Neyse sındı? Cənab, bu qusunu hara qoyum? O kənara. Ehtiyatlı olun. Onu gətirin. Tez olun. Biraz cəld. Tez, tez. Yavaş, yavaş, ehtiyatla. Cənab, mənim pulumu verin gedim. Gecikirəm axı. Tələsmə, o qutunu götür qoy o tərəfə. İndi hesablaşarıq. Hə. Bax belə. Bax belə. Hə, gətir, gətir. Onu da götür. Neynədin? Narahat olma, indi köynək verərəm. Köçmək baş ağrısıdır. Hə, nə oldu? Nə ağır yükdür ki, onu gətirə bilmirsiniz. Neçə nəfər kişi var, bir şey yaramır. Orada nə qələt eləyirsiniz? Hə?